Monitor jurnalının baş redaktoru Elmar Hüseynovun qətlindən 7 il keçir. 2005-ci il martın 2-sində Elmar Hüseynov qapısının önündəcə güllələndi. Hakimiyyəti hamıdan ciddi tənqid edən, məmur rüşvətxorluğunun iç üzünə açan, qanunsuzluğa göz yummayan Elmarın qətlinin gerçek səbəblərinə hələ də aydınlıq gətirilməyib. Onun qatilləri isə azadlıqda gəzir. Düz 7 ildir ki, Azərbaycan jurnalistikası Elmarsızdır. Özünün dediği kimi, tunelin sonundaki işığa çatmamışıq, amma aydınlığa çıxmaq ümidi var idi Elmarın. Objektiv TV-nin Xalq Nədir verilişi bugün öz buraxılışını xüsusi olaraq Elmar Hüseynova həsr edib. Kimdir ki? Jurnalist. Tanıyırıq. Deputatdır da. Bilmirəm. Siz bu adamı tanıyırsınız? Yox. Biz ne işin? Yok. Ya Marsi'nin zaman. Var. Ya. Jurnalist rahmetlik. Elmar seni tanımam. Yok görmemişim. Elmar? Hayır tanımam. Hayır. Hayır. Niye? Çok təəssüf ki, biz onun qədrin qiymətini bilmədik, anasını ağlatdıq, öldürdü, yaradansıdı. Rəhmətə gedəni jurnalist idi. Elmar Hüseynov, Allah tanımır. Yo, görməmişim. Elmar Hüseynov, mən jurnalist idi o qətə yetirilənsən. Elmar Hüseynov. Ha Elmar jurnalist tanıdım. Allah rahmet eylesin. Elmar Hüseynov məhrum jurnalist de martın 2-sində falan öldürürler blokunda. Yok. Elmar Hüseynov bilirəm. Qazetin adı hatırlamıram. Ama qazetin setovinə redaktoruydu. Onun qətlə bağlı sözüncü tam dəqiq faktlar yadına çıxdı. Amma müəyyən bir məqaləsinə görə qətlə yetirdiyini tam dəqiq bilirəm. Və burada siyasi bir işləri səhv etməmişsin. Sözüncü xatırlamam. Hə, jurnalist olub. Elə eşitmişəm ki, öldürüblər. Tanıyıram, eşitmişəm. Hə? Elmar Hüseynov jurnalist olub da, öldürülüb. Elmar Hüseynov. Bu adam. Öyle. Rahmet eylesin. Jurnalist. Elmar Hüseynov'u ben tanıyordum. Allah rahmet eylesin. Çok dahi jurnalistlerimizden biriydi. İntihası bugüne ki təəssüf ki hala o müəyyən olunmuyor bir de onun bir rahatı. Mənim yaşara qatırları aydın değil. Çok büyük təəssüf. Çünkü Azərbaycanın en değerli, layıklı övlatlarından biriydi Elmar Hüseynov. Ben yaddaşımda elə qalıb. Niye tanımıram? Tanıyıram. Ede, ölen günü sözü de. Hüseynovun qətli barəsində bizə bir fikriniz var sizin? Elbette fikrim var. Но я не могу это открыто сказать. Ясно. Какие силы его убили. Я его все журналы покупала. С первого до последнего. Tanıyıram. Журналист Сәйфәмрәм. Üstüne yazdı ve Elmar Hüseynov. Kim olub Elmar? İnarsa İstanbul'a. Elmar Hüseynov kimdi? Elmar Hüseynov. Yalan diyorum tanımıram. Yalan diyorum. Kim? Elmar Hüseynov. Ha bu geçmiş. Jurnalisti de öldürdüler. Ha. Allah rahmet etsin. Yaxşı adam idi. Bu adamı tanıyırsınız. Yok tanımıram. Elmar Hüseynov. Mən tanımıram ama eşitmişim. Bu jurnalisti. O nəsə yazıb onu sonra həbs eləyiblər ya da ki qaçıbdı. Bilmirəm. Öldürüblər.
burada Azerbaycan'da